الحمد لله الذي من علينا بحفظ القرآن وتعلم أحكامه وتعليمها وصياغتها وتسهيلها للراغبين فيها والصلاة والسلام على خير خلق الله على الإطلاق سيدنا ونبينا وحبيبنا محمد صلى الله عليه وسلم الذي بعثه الله تعالى بالقرآن ليكون للناس مبشرا ونذيرا وداعيا إلى الله بإذنه وسراجا منيرا ومبشرا للمؤمنين بأن لهم من الله فضلا كبيرا صلى الله تعالى عليه وعلى آله وصحبه والتابعين ومن تبعهم بإحسان إلى يوم الدين ثم أما بعد السلام عليكم ورحمة الله وبركاته محترم مسلمانlar bacı ve kardeşlerim Elhamdülillah, Uca Rəbbimiz bu gözəl günü də bizə nəsib etdi ki, biz yenə də bu otağa yığışıb, Uca Rəbbimizin kitabı olan Quran-ı Kərimi yenə də yad edirik. Və bu, gözəl və böyük bir neymətdir dərk eləyənlər üçün, ağıl sahibləri üçün. Ona görə, Uca Rəbbimiz Quran-ı Kərimdə buyurur, وَذَكِّرْ فَاِنَّ الذِّكْرَى تَنْفَعُ الْمُؤْمِنِينَ Xatırlat, xatırlatmaq müminlərə fayda verər. Və biz də xatırladırıq və insanlara bəyan edirik bacardığımız qədər ki, Allahın kitabından möhkəm yapışsınlar. Və Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin dediyi bu hədisi خَيْرُكُمْ مَنْ تَعَلَّمَ الْقُرْآنَ وَعَلَّمَهُ Ümmətimin ən xeyirli insanları Quran-ı Kərimi öyrənən və onu öyrədənlərdir. Və yenə də həmd olsun Allaha ki, bu neyməti və bu fürsəti bu gün bizə nəsib etdi. Və Allah Subhanə və Teala'dan arzulayaq ki, dua edək ki, Allah Subhanə və Teala bu savabı bizə qiyamət günü inşallah hansı ki, o gün ki, yəvmə lə yənfə'u məlun və lə bənun Nə insana onun malı, nə onun var dövləti, nə uşaqları, heç nəyə kömək etməyəcək. İllə mən ətəllaha bi qalbin səlim. Yalnız Allahın yanına salamat, gözəl, imanlı bir qəblə gələnlərdən başqa. Və Allahdan dua edək ki, Allah Subhanahu wa Taala bizim bu əməlimizi qiyamət günü, həmin o gün, çətin gündə bizə xeyir əməl kimi göstərsin. Və bizi inşallah cənnət əhlindən etsin. O gün ki, bütün insanlar bir söz deyər. Necə Uca Rəbbimiz buyurur, Qala Rabbir cüun, ey Rəbbimiz, bizi təzdən bu dünyaya qaytar. Ləalli əməlu salihən fīmə tərəqt. Tərk etdiyimiz salih əməlləri təzdən bərpa edərdi. O gün hər bir insan, bu dünyada qıldığı iki rükətin həssətini çəkəcək və deyəcək ki, kaş mən çoxlu namaz qılardım, kaş mən çoxlu Quran oxuyardım, kaş mən çoxlu Allaha zikr edərdim və Allahın dininə möhkəm bir şəkildə yapışardım. Uca Rəbbimiz buyurur, kəllə, amma xeyr, sizin dediyiniz bu sözlər boş sözlərdir. İnnəhə kəlimətun huvə qailuhə Sizin dediyiniz bu sözlər heç bir fayda olmayan bir sözlərdir. Artıq nə etmisinizsə, onun üzərində də haqq hesab olunacaqsınız. Ona görə Peyğəmbər sallallahu aleyhi və səlləm hər zaman ümmətini öz nəfsini haqq hesaba çəkməyi əmr etmişdir. Həmçinin Uca Rəbbimiz də Qurani Kərimdə Qad əfləhə mən zəkkəhə və qad xabə mən dəssəhə Nəfsini təmizləyənlər özünü hesaba çəkənlər, özünə sual verənlər, mən bu gün nə etdim, mən bu bir il ərzində nə etdim, 10 dənə surə əzbər bilirdim, bir ildən sonra yenə də 10 dənə surə əzbər bilirəm, yoxsa çox bilirəm, və ya 10 dənə bilirdim, indi isə 5-ini bilirəm, 5-ini unutmuşam. Məhz Uca Rəbbimiz Quran-ı Kərimdə insanı nəfsini təmizləməyə çağırır. Qad əfləhə mən zəkkəhə Nəfsini təmizləyənlər
özlərinə sual verənlər, özlərini suala çəkənlər nicat tapdı. Və qad xabə mən dəssəhə və nəfsinə sual verməyənlər, nəfsini tərbiyələndirməyənlər isə xabə mən dəssəhə artıq ziyana uğradı. Və ona görə haqq hesabı olunmamışdan əvvəl nəfsivi haqq hesaba çək. Haqq hesab olunmamışdan əvvəl nəfsini haqq hesaba çək. Və elhamdülillah biz inşallah bu gündən başlayaraq hər dərs həm təcvid əhkamlarını götürəcək, müəyyən bir təcvid hökmünü öyrənəcək, izah olunacaq və onunla bərabər İnşallah yavaş-yavaş Qurani Kərimi açıb Qurani Kərimdə olan surələri hamılıqla bir yerdə oxuyub izah etməyə çalışacaq inşallah. Düzgün oxunuş formaları, düzgün olmayan oxunuş formaları, hərflərin oxşarlığını, təcvid əhkamlarını və düzdür birinci, ikinci və üçüncü dərslər müəyyən bir terminlər çətin olacaq. Və bəziləri çox çətinlik çəkəcək, amma bu müəyyən bir vaxt davam etdikcə, müəyyən bir vaxt keçdikdən sonra artıq bu terminlər sizin üçün çox bir hasan bir şəkildə, yəni bunu başa düşüb qavrayacaqsınız inşallah. Və inşallah mən bu gün sizə əhkamul istiadə, istiadənin növlərindən istiadəni başa salmaq istəyirəm. İstiadə Əuzu billahi minəşşeytanirracim deməkdir. Əuzu billahi minəşşeytanirracim. Və istiazənin hökmü ümumən qarı Quran-ı Kərim oxuyarkən istiazəni deməsinin hökmləri var. Yəni vacibdir, müstəhəbdir və ona görə alimlər istiazədə İki qismə bölünüblər. Birinci qism cümhur alimlər, çoxlu alimlər deyirlər ki, müstəhəbdir. Yəni, müsəlman Quran-ı Kərim oxuyarkən Əuzu billahi minəşşeytanirracim deməsi müstəhəbdir. Bu kimdir? Cümhurdur. Çoxlu alimlər, əksər alimlər məhz deyirlər ki, Huva aləl-nədəb. Nədəb yəni müstəhəbdir. Və Ucə Rəbbimizin Nəhl surəsində 98-ci ayəsində dediyi Fəstəid billahi minəşşeytanirracim lənətdənmiş, qovulmuş şeytandan Allaha sığın ayəsini isə onlar müstəhəbliyə götürüblər. Və deyiblər ki, əgər qari Əuzu billahi minəşşeytanirracim deməsə, günah qazanmır. Və bu birinci rəydir, birinci fikirdir. İkinci rəy bəzi alimlərdir ki, Quran və qiraət alimlərdir. Əuzu billahi minəşşeytanirracim sözünü vacibliyə aparıblar və deyiblər ki, hər bir müsəlman, hər bir qari Quran-ı Kərim oxuyarkən Əuzu billahi minəşşeytanirracim deməsi vacibdir. Və səhih rəy odur ki, yaxşı olar ki, gözəl olar ki, qari Qur'an-ı Kerim oxuyarkən ədəblərdən də biri Əuzu billahi minəşşeytanirracim deməsidir. Amma tərk etsə günah deyil inşallah. Amma deməsi daha gözəldir. Və biz keçən dərslərimizdə xatırlatdıq ki, insan Əuzu billahi minəşşeytanirracim dedikdə mənasını dərk eləməlidir. Mənasını anlamalıdır. Əuzu billahi minəşşeytanirracim lənətdənmiş Allahın qəzəbinə düçar olmuş şeytandan Allahım sənə sığınıram. Yəni bu da ona kömək edəcək ki Qur'an-ı Kerim oxuyarkən fikirləri yayılmasın. Əgər Qur'an-ı Kerim oxumağa başlayarsa baxırsan şeytan vəsvəsə verir. İş haqqında, ailə haqqında, övlad haqqında və səni var gücü ilə
yayındırmağa çalışır və bu da onun işidir. Əuzu billahi minəşşeytanirracim. Və ona görə Qur'an-ı Kerimə baxsaz, şeytan Qur'an-ı Kerimdə Rəbbimizə söz verdi. Söz verdi ki, mən onları sənin düz yolundan çıxardacam. İllə ibadəkə minhumul muxlasin. Yalnız ixlaslı qullarından başqa. İxlaslı qullar o deməkdir ki, yalnız əməli Allah üçün etmək və Qur'an-ı Kerimə oxuyarkən və ya əməl edərkən Allah üçün çalışmalıdır. Və bu əzəməti anlamalıdır. İnsan Quranın qabağına oturarkən, Quranı açdığı halda bilməlidir ki, kimin kitabını oxuyur? Yerlərin və göylərin sahibinin kitabını oxuyur. İnsan Fatihə surəsini dedikdə anlamalıdır. Kimin sözlərini deyir? Uca Rəbbimizin sözlərini deyir. Və o surələri, o ayələri oxuduğu zaman bacardığı qədər dərk etməlidir. Əgər ərəb dilini bilirsə, gözəl, əgər ərəb dilini bilmirsə, tərcümələrdən istifadə edərək mənaları dərk etməyə çalışmalıdır. Və bu mənaları dərk etdikdə artıq qəlbi yumuşalır və imanı qalxır. Çünki Ucə Rəbbimiz buyurur, İnnəməl müminunəl-ləzinə İzə zükirəllahu və cilət qulubuhum. Möminlər o kəslərdir ki, Allah və onun ayələri, Allahın ayətləri o möminlərin yanında zikr olunduğu halda, onlara deyildiyi halda vacilet qulubuhum, qəlbləri tir-tir əsər. Və izə tuliyyət aleyhim əyətuh, Allahın ayələri onlara oxunduğu zaman fəzədəthum imənə və alə rabbihim yətəvəkkəlun. İmanları qalxar və Allaha təvəkkül edərlər. İmanları qalxar. Deməli, əgər ayəni oxuduğun zaman ayənin mənasını başa düşürsənsə, imanın da qalxar. Və biz keçən dərslərimizdə qeyd etdik ki, ədəblərdəndir ki, cəhənnəm ayətləri gəldiyi halda, əzab ayətləri gəldiyi halda Allaha sığınmaq lazımdır. Hətta qiraəti kəsib tövbə də etmək olar. Hətta qiraəti kəsib əllərimi Allaha tərəf qaldırıb, ey Rəbbim, məni bağışda, ey Rəbbim, məni cəhənnəm əhli etmə, ey Rəbbim, mənə cəhənnəm əzabını daddırma deyə dua etməyin caizdir. Cənnət ayətləri gəldiyi halda isə mömin sevinməlidir, fərəhlənməlidir və Allahdan cənnəti və cənnətin dərəcələrini arzu etməlidir, arzulamalıdır. Və dedi ki, İstiazə, hansı ki, əuzu billahi minəşşeytanirracim hökmü alimlər iki qismə bölünüb. Onların bəziləri deyirlər ki, əuzu billahi minəşşeytanirracim demək vacibdir. İkinci qism isə əuzu billahi minəşşeytanirracim dedikdə deyirlər ki, müstəhəbdir. Yəni, əgər qari əuzu billahi minəşşeytanirracimi tərk etsə, günah qazanmaz. Və biz ümumi bir fikir dedik ki, inşallah müsəlman, qari, Quran-ı kərimi oxuyarkən əuzu billahi minəşşeytanirracim deməsi yaxşıdır və gözəldir. Tərk eləsə günah deyil. Əuzu billahi minəşşeytanirracimin bir neçə deyiliş forması var. Bunlar sünnətdə gəlib. Ən məhşuru olanı necə Uca Rəbbimiz buyurur, fəizə qara'təl Qur'anə fəstəiz billahi minəşşeytanirracim. Qur'an-ı Kerim oxumağa başlayarkən Allaha sığın. Şeytandan Allaha sığın. Və bu əudu billahi minəşşeytanirracimin bir neçə cür deyilişi var. Bunlardan ən məşhuru əudu billahi minəşşeytanirracim deməkdir. İkinci forması Əuzu billahi səmi'il alimi minəşşeytanirracim. Əs-səmi' əl-alim. Allahın iki dənə sifəti və adı olan eşitmək və bilmək sifətini həmin bu istiazəyə qoymaqla Əuzu billahi səmi'il alimi minəşşeytanirracim deməsi də caizdir, icazəlidir.
Onlar bu cür demeyip. Üçüncü forması Eûzu billahi mineşşeytanirracim min hemzihi ve nefhihi ve nefthi. Eûzu billahi mineşşeytanirracim min hemzihi ve nefhihi ve nefthi. Tercümesi ise yine de Allah'a hemin lanetlenmiş şeytanın emellerinden, vesveselerinden, fikirlerinden Allah'a sığınmaqdır. Bu üçüncü formaydır. Ve dördüncü forma ise Eûzu billahi semî'il alîmi mineşşeytanirracîmi min hemzihi ve nefhihi ve nefthi. Sonuncu forma Eûzu billahi semî'il alîmi mineşşeytanirracîmi min hemzihi ve nefhihi ve nefthi. Ama onların içinde en meşhuru, en meşhur forma, en meşhur deyiliş kaydası ve İslam ümmetinde ümmeti Muhammed sallallahu aleyhi ve sellem'de meşhur olan forma Eûzu billahi mineşşeytanirracim demesidir. Ve istiadenin bazı yerleri var ki bunlar bərk sesle okunur. Yani bu Eûzu billahi mineşşeytanirracim bazı yerlerde uca sesle ve bazı yerlerde ise insan öz dahilinde okuyor. Eûzu billahi mineşşeytanirracim veya Eûzu billahi mineşşeytanirracim. Ve alimler de bu meseleleri de qeyd edibler ve bunlar müstehebdir. Yani bunlara emel etmek mütlak bir şekilde vacib değil ama güzeldir. Birinci, berk deyilen yerler, yani sesle deyilen yerler bir insana Kur'an-ı Kerim'i öğrederken, bir insana tutaq ki Kur'an-ı Kerim'den her hansı bir ayeti öğretirsen, o zaman beğenilir ki Eûzu billahi mineşşeytanirracim bismillahirrahmanirrahim uca sesle değilsin. Demeli buna diller fi makam-ı ta'lim. Kimese Kur'an-ı Kerim'i öğrettiğin zaman veya her hansı bir sureni okutturduğun zaman, yani şart değil ki gerek mesela Kur'an-ı Kerim öğretesin, hayır. Kimese her hansı bir sureni okutturursansa müstehebdir ki, güzeldir ki, yakşıdır ki Eûzu billahi mineşşeytanirracimi sesli bir şekilde deyesen. Hem sen işitesen hem de önündeki. İkinci yer fil mehafil. Bazı meclislerde tutaq ki her hansı bir dini meclistir, her hansı bir bir dərsdir, ders vaxtı mesela müstehebdir ki ders zamanı Eûzu billahi mineşşeytanirracim sesli bir şekilde deyilsin. Ve bu da müstehebdir. Üçüncü zaman, üçüncü vaxt en yakuna وسط جماعة وكان هو المبتدئ بالقراءة ويستحب الإخفاء في ثلاث حالات. Üçüncü hal ise en yakuna vasat-ı cemaatin ve kâne huvel mübtedi bil kıra'a. Cemaatin arasında olan zaman ve bu da hemçinin ders vakti, her hansı bir meclis vakti, egik vakti, yığıncak vakti, kimse her hansı bir sure okumak isteyerken, her hansı bir ayeti demek isteyerken müstehebdir ki hemin vakti Eûzu billahi mineşşeytanirracim kelimesini uca sesle, sesli bir şekilde telaffuz etsin. Demek bir daha tekrarlayıram. Üç vakt, üç halımızda Eûzu billahi mineşşeytanirracim kelimesi sesle deyilmesi müstehebdir. Birinci, fi makam-ı ta'lim, ders veya Kur'an-ı Kerim kimese öğretirsizsə veya özür tələbəsizsə, özünüz Kur'an-ı Kerim derslerine gedirsinizsə ve Kur'an-ı Kerim'i müəllimin qabağında okuyursunuzsə müstehebdir ki Eûzu billahi mineşşeytanirracim sesli bir şekilde telaffuz olsun. İkinci yer fil mehafil, dini meclislerde, meclislerde Kur'an-ı Kerim okuyarken müstehebdir ki yine de sesli bir şekilde okunsun. Üçüncü, cemaatin arasında her hansı bir belə deyək də dini bir söhbət olduğu halda müstehebdir ki yine de Eûzu billahi mineşşeytanirracim sesli bir şekilde telaffuz olunsun. Ve bazı hallarda ise
müstehabdir ki istiada, yani istiada dediği de eûzu billahi mineşşeytanirracim nazarda tutulur, gizli halda deyilsin. Onlardan en esası namazda. Ümmen bilirsiniz ki Müslüman namaz kılarken eûzu billahi mineşşeytanirracimi gizli formada deyir. Eûzu billahi mineşşeytanirracim. Sesli bir şekilde demir. Ve bu daha düzgündür. İkinci hal fil qiraati alel infirad. Tek olduğun halda, tek olduğun halda heç kim yoxdur. Oturmuşsan Qur'an-ı Kerim oxumaq istəyirsən və müstəhəbdir ki, burada da yaxşı olar ki, Əuzu billahi mineşşeytanirracimi gizli bir halda deyəsən. Əuzu billahi mineşşeytanirracim. Sonra isə qiraati səsli bir şəkildə və ya necə oxuyursansa o formada da davam edə bilərsən. Amma yəni bir insan, bir qari əgər istihadəni yüksək bir səslə desə heç bir problem yoxdur. Üçüncü hal ən yəkuna vasatə cəmaətin və leysə huvəl mübtədi bil qıra. Hər hansı bir məclisdə olsun, elm məclisində olsun və artıq ondan əvvəl ayətlər oxunub və məclis çoxdan başlanılıb və bu zaman müstəhəbdir ki, məclisin ortasında və ya dərsin ortasında əgər ayətlərdən istifadə edirsə, məsələn, hər hansı bir İslami dərsdirsə, İslami dərsdə ayətlərdən istifadə edirsə, müstəhəbdir ki, bu zaman Əuzu billahi mineşşeytanirracimi gizli bir şəkildə deyib, sonra isə ayəni səsli bir, uca bir şəkildə tələffüz etməsi daha düzgün olar. Burada bir fayda var, bir qeyd var. Əgər qari, Quran oxuyan, Quran oxuyarkən hər hansı bir üzüllü bir səbəbdən qiraətini dayandırarsa, asqırarsa və ya öskürərsə, bu zaman Əuzu billahi mineşşeytanirracim deməsi vacib deyil. Bu zaman Əuzu billahi mineşşeytanirracim deməsi vacib deyil. Bir daha tekrarlayıram. Əgər qari Quran oxumağa başlayarsa, Quran oxumağa başlayarsa və Quran oxuduğu halda hər hansı bir üzürlə rastlaşarsa, asqırarsa, öskürərsə, bu zaman Əuzu billahi mineşşeytanirracim deməsi vacib deyil, şərt deyil. Yəni məsələn Elhamdülillahi Rabbil alemin. İnsan askırdı, öskürdü. Şərt deyil ki Eûzu billahi mineşşeytanirracim Errahmanirrahim demesi şərt değil. Demeli Elhamdülillahi Rabbil alemin askırdığın zaman, öskürdüğün zaman, her hansı bir üzürle rast geldiğin zaman istiade demeden kiraati devam ettirirsen. Amma qari Quran oxuyarkən Quran-ı Kerimdən başqa hər hansı bir söhbətə və ya salama cavab verərsə və ya hər hansı bir söhbətə başı qaçışarsa, Quran-ı Kerim məntiqindən çıxıb başqa bir söhbət edərsə, bu zaman istiadə etməsi mütləqdir. Məsələn, Elhamdülillahi Rabbil alemin qarı oxudu və birdən nəsə zəng gəldi telefonla və ya kimsə salam verdi və o da və aleykumussalam deyərə cavab verdi. Bu zaman qiraət alimləri deyirlər ki, təzdən Əuzu billahi mineşşeytanirracim deyib qaldığı yerdən qiraətini davam etdirməlidir. Bir daha tekrarlayıram. Əgər qari Quran oxuyarkən hər hansı bir adi bir üzürlərlə rast gələrsə başına, askırmaq, öskürmək, bu zaman Əuzu billahi mineşşeytanirracim deməsi vacib deyil. Əgər qari Quran oxuyarkən Quran-ı Kerim məntiqindən, Quran-ı Kerim kəlamından qırağa çıxarsa,
başka söhbət eləyərsə, telefonla zəng gələrsə, ona salam verilərsə, salamı qaytararsa, bu zaman əudu billəh minə şeytan deməsi mütləq bir şəkildə yaxşıdır və gözəldir. Yəqin ki, bu aydındır. İndi isə biz Bismillah haqqında danışması. Bismillah. Buna deyirlər bəsmələ. Bismillah. Bilirik ki, biz Quran-ı Kerim oxuyarkən Əuzu billahi minə şeytanir racim dedikdən sonra Bismillahirrahmanirrahim söyləyirik. Və ya namaz qılarkən. Və bunun adı bəsmələdir. Bəsmələ. Bəsmələ. Qısa forması. Və alimlər Bismillahin hökmü haqqında qiraət ənləri danışıblar. Bəzi qiraətlərdə Bismillah demək mütləqdir, bəzi qiraətlərdə isə ümumən Bismillah yoxdur. Bu nə deməkdir? Məsələn, Həmzə qiraətində ümumən Bismillah rəvayət olunmayıb. Yəni, qarı Quran oxuyarkən Əuzu billahi minəşşeytanirracim Elhamdülillahi Rabbil alemin Ar-Rahmanirrahim deyir və Bismillah tələffüz etmir. Amma Hafs an Asim qiraəti. Yəni bizim bugünkü vaxtımızda əlimizdə olan Qurani Kerim Hafs an Asim qiraətinə görə yazılıb və oxunur. Bildiyimiz kimi Qurani Kerimin 10 qiraəti var. Neçə qiraəti var? 10. Bəzi deyirlər Qurani Kerimin 7 qiraəti var və onlar deyirlər ki, Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, Qurani Kerim 7 hərf üzərində nazil olub. 7 hərf 7 qiraət anlamına gəlmir. 7 ləhcə anlamına gəlir və bu hərf qiraətlər deyil. Qurani Kerimin 10 dənə müxtəlif qiraəti var, oxunuş forması var və bunlar da 2 qismə bölünür. Kiçik 10 qiraətlər, böyük 10 qiraətlər. Və hər bir 10 qiraətin də 10 qiraət, yəni 10 dənə alim. Və hər bir 10 dənə alimin də 2 dənə tələbəsi var. Yəni belə hamısını bir yerdə götürsən 20 qiraət var, 20 oxunuş var. Məsələn, tutaq ki, ən məşhur qiraətləri Fatihə surəsində deyim, oxuyum, siz də baxın. Elhamdülillahi Rabbil alemin. Bütün alimlər, bütün qiraətçilər Peyğəmbərimiz sallallahu aleyhi və səlləmlə bunu rəvayət edərkən hamısı ittifak ediblər ki, burada heç bir heç bir dəyişiklik yoxdur. Və qiraətlər də Allah tərəfindən nazil olub və mənanı tamamladığı üçündür. Ar-Rahmanir-Rahim, problem yoxdur. Məliki yevmiddin, Məliki yevmiddin. Bir qiraətdə qiyamət gününün sahibi deyə Allah təala müraciət edir. Məliki yevmiddin. O bir qiraətdə isə Məliki yevmiddin, bütün hər şeyin sahibi, bütün hər bir şeyin malik olanı, insanların, cinlərin, planetlərin, səmanın, göyün, yerin sahibi Məlik. Ona görə biz Nəs surəsində oxuyarkən deyirik Qul əuzu bi rabbin nəs Qul əuzu bi rabbin nəs de insanların Rəbbinə sığınıram Məlikin nəs insanların sahibinə demirik Məlikin nəs deyirik Məlikin nəs bütün insanların sahiblərinə və bu qiraətlər bir-birini tamamlayır və bu qiraətlər də ləhcələrdir, ərəb ləhcələri. Və uca Rəbbimiz buyurur: "Və laqad yessarnal Qur'anə liz-zikri fəhəl min muddəkir?" Biz bu Qur'anı yaddaşlar üçün hasan etdik, oxuyan varmı? Və siz bilirsiniz ki, Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin vaxtında müxtəlif ərəb qəbilələri var idi. Və siz indiki vaxtımızda ərəblərə baxsaz görərsiniz ki, ləhcələri bir-birindən fərqlənir. Bəziləri eynən danışır, bəziləri ə hərfi ilə, bəziləri a hərfi ilə və Qurani Kerim nazil olanda
Allah Subhanahu ve Teala bu Kur'an-ı Kerim'i müxtəlif ərəb ləhcələrində də nazil etdi ki, heç bir qəbilə deyə bilməsin ki, biz Qur'an-ı Kerim'i oxuya bilmirik, çünki bu bizim ləhcədə deyil. Məsələn, bəzi ərəb qəbilələri aleyhim sözünə, necə Qur'an-ı Kerim'de deyir, İyyəkən a'budu və iyyəkən əstə'in, ihdina sıratəl müstəqim, sıratəl ləzina ənəmtə aleyhim. Aleyhim sözünə bəzi qəbilələr aleyhum deyirdilər, aleyhum. Onların ləhcəsi buydu, danışığı buydu. Aleyhim yox, aleyhum deyirdilər. Bəziləri isə aleyhimu deyirdilər, aleyhimu. Və ona görə qiraətlərə baxsan, sıratəl-ləzina ənəmtə aleyhim qayril məğdub. Sıratəl-ləzina ənəmtə aleyhum qayril məğdub. Sıratəl-ləzina ənəmtə aleyhimu qayril məğdub. Və bu ləhcələrə görə dəyişir. Dəyişir ki, heç bir qəbilə iddia edə bilməsin ki, Rəbbimiz Qur'an-ı Kerimi bizim ləhcədə indirmədi, göndərmədi və beləliklə qiraətlər yarandı, qiraət elmi yarandı. Və sonra isə müəyyən bir alimlər çıxdı, İmam Şatibi kimi, İmam Cəzəri kimi, böyük İslam alimləri, qiraət alimləri və bu qiraətləri bir yerə yığıb elm halına saldı. Və bu dəlildir ki, Qur'an-ı Kerimi oxumaq mütləq bir şəkildə lazımdır, üzr yoxdur. Uca Rəbbimiz bütün ləhcələrdə indirdi. Bütün ləhcələrdə indirdi ki, heç bir qəbilə qiyamət günü gəlib deməsin ki, ey Rəbbimiz, biz Qur'an-ı Kerimi bizim ləhcədə deyildi, anlaya bilmirdik. Halbuki Allah subhanə buyurur, وَلَقَدْ يَسَّرْنَا الْقُرْآنَ Biz Qur'an'ı hasanlaşdırdıq. لِذِّكْرِ فَهَلْ مِنْ مُدَّكِرِ Oxuyan var mı? Dərk eləyən var mı? Maraqlanan var mı? Subhanallah, subhanallah. Və bu, Uca Rəbbimizin istəyidir. Uca Rəbbimiz bizdən Qur'an-ı Kerimi, Qur'an-ı Kerimdən yapışmamızı, onu oxumağı, ondan istifadə etməyi istəyir. Dərk eləyənlər dərk etdi. Anlayanlar anladı. Vay olsun anlamayanların halına. Vay olsun bunu bilib, başa düşüb, anlamaq istəməyənlərin halına. Və beləliklə qiraət elmi ortaya gəldi, qiraətlər ortaya gəldi. Və elhamdülillah, elm tələbələri başladılar bu qiraətləri öyrənməyə və ərəb ləhcələrini öyrənməyə və bu da ən şərəfli elmlərdəndir, ən gözəl elmlərdəndir. Dediyim kimi, Qur'an-ı Kerimi bizim insanlar çox qısa bir şəkildə, qısa bir məhfumla başa düşürlər. Elə bilirlər ki, Qur'an-ı Kerim Yasin surəsindən ibarət olan bir kitabdır. Ölü ölərkən Yasin və Qur'an-ül Həkim oxudu, bastırdı. Bununla da Qur'an-ı Kerimin işi qutardı. Xeyr. Qur'an-ı Kerim, Allah Subhanahu wa Taala Qur'an-ı Kerimi bütün ərəb ləhcələrində indirdi ki, ey ərəblər, ey insanlar, ey müsəlmanlar, o insanların ki, bəzi həriflərə əni yerinə ey deyir, elə qiraət də var. Səbbih ismə rabbikəl-ə'lə. Səbbih ismə rabbikəl-ə'lə. Səbbih ismə rabbikəl-ə'lə. Üç halda ə hərəkəsi var. Açıq ə, açıq e, bir də ə ilə e-nin ortası. Vəd-duhə, vəd-duhə, vəd-duhə. Bunlar bir-birindən tamamil bir şəkildə fərqlənir. Yaxşı, bəs məqsəd nədir? Məqsəd. Nəyə görə Uca Rəbbimiz bunu məhz bu cür qiraətlərdə indirdi, nazil etdi? Məqsəd odur ki, heç bir insan, heç bir qəbilə dilində əni deyə bilməyən, eyni desin, eyni deyə bilməyən, ə desin, ə ey deyə bilməyən, onun ortasını desin deyə, ey insan, ey müsəlman, bax bundan da indirdim sənə Qur'an-ı Kerimin. Yenə də oxu.
Amma çox təəssüflər olsun ki, insanlar oxumur və dərk etmir. Və bu, qiraət elminin fəzlətidir. Və qiraət elminin fəzlətlərindən, dediyim kimi, ayələr bir-birini tamamlayır. Misal olaraq, Allah subhanətə ilə buyurur, Bismillahirrahmanirrahim, Fİ QULÜBİHİM MƏRADUN FƏZƏDƏHUMULLAHU MƏRADA Onların qəlblərində xəstəliklər var, xəstəlik var. Allah onların xəstəliklərini daha da artırar. وَلَهُمْ عَذَابٌ أَلِيمٌ بِمَا كَانُوا يَكْذِبُونَ Onlar yalan danışdıqları üçün onları ağrılı bir əzab gözləyir. وَلَهُمْ عَذَابٌ أَلِيمٌ بِمَا كَانُوا يُكَذِّبُونَ Onlar bu Qur'anı yalan saydıqları üçün də onları ağrılı əzab gözləyir. Subhanallah, bir ayətdə iki gövmə rədd var. Həm yalan danışanlara, həm bu Qur'an-ı Kerimi yalan sayanlara. Ya eyyuhallazina amanu in ja'akum fasiqun binaba'in fatathabbatu Ey iman edənlər, yanınıza bir fasik gələrkən, bir xəbər gətirərkən onu sabitləşdirin. Baxın, görün onu kim gətirib, hardan gətirib, hansı yerdən gətirib. Başqa qiraətdə isə Ya eyyuhallazina amanu in ja'akum fasiqun binaba'in fatabayyanu fatathabbatu fatabayyanu Ey iman edənlər, yanınıza bir fasik insan bir xəbərlə gələrsə, deyərsə filan filan oldu, onu o məsələni bəyan edin. Baxın, görün, bəyanlaşdırın, açıqlaşdırın, aydınlaşdırın. Bir qiraətdə o məsələni sabit edin, bir qiraətdə isə onu bəyan edin. Başqa bir qiraət, Mə kənə Muhammedun əbə əhədin min ricalikum vələkin Rasuləlləh və xatəmən nəbiyyin. Məhəmməd sizin sallallahu aleyhi və səlləm heç birinizin atası deyil və o peyğəmbərlərin sonuncusudur və üzüyüdür. Və bəzi zalalət əhli və bəzi qəlbi xəstə olanlar Allahın dinindən zərrə qədər anlamayanlar, insanları azdıranlar bu ayətin tərcüməsini götürüb deyirlər ki, Məhəmməd sonuncu peyğəmbər deyil. Çünki o ayətdə deyir ki, peyğəmbərlərin üzüyüdür. Amma miskin bilmir ki, başqa qiraət var. Bu qiraətdə isə Uca Rəbbimiz buyurur, Mə kənə Muhammedin əbə əhədin min ricalikum vələkin Rasuləlləh və xatimən nəbiyyin və peyğəmbərlərin xətmidir, sonuncusudur. Burada isə üzü mənası yoxdur. Deməli, Subhanallah, qiraətlər bir-birini tamamlayır. Məhəmməd sallallahu aleyhi və səlləm bəli, peyğəmbərlərin həm üzüyüdür, ən şərəflisidir, həm də sonuncusudur. Və bu miskinlər, o yazıqlar ki, Allahın kitabından xəbərləri yoxdur, qiraət elmindən xəbərləri yoxdur, öz nəfslərinə uyub, şeytanına uyub, bu cür ağla gəlməz sözlər, məntiqi olmayan sözlərlə insanları Allahın dinindən azdırarlar. Bu gün bununla kifayətlənək. İnşallah sabah bismillahdən davam edərik. Mən elə hər dəfə istəyirəm bu bismillahı qutarım, sizlə təcvid dərsinə başlayayım. Amma söhbət uzanır və əlhamdülillah baxıram vaxta ki, artıq müəyyən bir vaxt keçib. Ondan o tərəfə uzada bilmərəm. Dediyim kimi,
Hamı Qur'an-ı Kerimi açsın və İxlas surəsini açırıq. Bugündən sonra inşallah Allah'ın izniyle dersimize geldiğimiz halda Qur'an-ı Kerim yanımızda olsun. Ve eğer bir her hansı kimse harfleri bilmirse çalışsın, bu bir hafta ərzində biz, yani deməli bugün birinci gündür, gələn dersimiz bazar gününə kimi harfleri öyrənsin. Yalnız harfleri. Harfi 28 harfdir. 28 harfi öz yaxınlarından, dostlarından, bilənlərdən öyrənsin ki, qalan hər bir şey biz sizə inşallah Qur'an-ı Kerimlə izah etməyə çalışacaq inşallah. Deməli, İxlas surəsini açırıq və birinci ayətə baxırıq. Uca Rəbbimiz buyurur, Qul huvallahu əhəd. Birinci, Qul huvallahu, baxırsın ki, qafdır. Qafın üzərində udur. Bunun adı ərəbcə dammadır. Damma, u. Və sonra da lıdır. Bəzi insanlar Qur'an-ı Kerimi oxuyarkən, məsələn bu surəni oxuyarkən deyirlər, qul. Lı hərfini düzgün bir şəkildə tələffüz etmirlər. Ərəb dilində olan lı hərfi isə incə bir şəkildə tələffüz olunur. Qul. Bəzilər isə buna deyir qul. Bu cür tələffüz edirlər və bu cürdə tələffüz düzgün bir tələffüz deyil. Ondan sonra huvallahu. Bəziləri oxuyarkən buna deyirlər huvallahu. Deməli, qul huvallahu. Huvallahu sözündə gördüyümüz kimi burada hə vardır. Huvallahu. Və bu hə incə hədir. Bildiyimiz kimi ərəb dində iki dənə hı səsi var, düzdür? Bir var hə, bir var hə. Və bu İxlas surəsinin birinci ayəsində olan hə incə hədir. Qul huvə. Və vavdır, vav hərfi dediyimiz kimi ərəb dilində dodaqlar gönçəvari şəklini alır. Bəziləri bunlara deyir ki, bu ayəni oxuyarkən deyirlər qul huvallahu. Huva. Və bu cür oxunuş düzgün deyil. Düzgün oxunuş qul huva. İngilis dilində olan vay sesinin oxşarıdır və dodaqlar, yəni dişlər dodaqlara toxunmur və gönçəvari şəklini alır. Qul huvallah. Sonra vav hərfindən sonra isə bir əlif var. Əlfin üzərində bir vəslə deyilən bir şey var. Vəslədir onun adı. Bu vəslə İki dənə sözü bir-birinə birləşdirir. Baxın, huva sözü ilə Allah sözünü bir-birinə birləşdirir və bu adı vəslədir. Bunun heç bir oxunuş əlaməti yoxdur və bu oxunmur. Yalnız huva ilə Allah sözünü bir-birinə birləşdirir. Huvallah. Və bu Allah sözü ləfzul cələlədir. Adı nədir? Ləfzul cələlə. Ləfzul cələlə bəzi yerlərdə incə və bəzi yerlərdə isə qalın oxunur. Ləfzul cələlə bəzi yerlərdə incə və bəzi yerlərdə isə qalın oxunur. Əgər Allah sözündən əvvəl gələn hərfin hərəkəsi, yəni burada Allah sözündən əvvəl gələn hərif vavdır. Baxsanız vavdır. Vavın hərəkəsi ədir. Yəni bunun adı fəthədir. Əgər Allah sözündən əvvəl gələn hərfin hərəkəsi fəthə, yəni ə və ya u olarsa, bu zaman Allah sözü qalın oxunur. Allah, Allah. Və bəziləri buna oxuyur ki, Qul huvəllah. Bu cür oxunuş düzgün deyil. Qul huvəllah. Qalın bir formada oxunmalıdır. Qul huvəllahu. Amma əgər Allah sözündən əvvəl gələn hərfin hərəkəsi i olarsa, kəsrə olarsa, bu zaman Allah sözü incə oxunur. Məsələn, Bismillah. Baxın, Bismillah. Bəziləri bunları oxuyur ki, bu, həmin yeri Bismillah deyirlər. Bismillahirrahmanirrahim. Bu cür oxunuş düzgün deyil. Bu cür oxunuş düzgün deyil. Düzgün oxunuş Bismillah.
Burada ise Allah sözünden evvel gelen harfin herkesi harf vav harfidir, huva sözündedir ve vavun üzerinde e var. Bu zaman Allah sözü kalın okunur. Kul huvallahu ehad. Ayenin sonu ehadundu. Ehadun. Fikir verseniz birinci ayetin sonunda un var. Un. Un. Ve buna diler tenvin damma. Tenvin damma. Ve bilin ki qari Quran-ı Kerim'i okuyarken qari Quran-ı Kerim'i okuyarken eğer ayenin sonunda e, i, u olarsa, yani fethe, kesre, damma veya in ve un olarsa, bu zaman hemin e'ler, i'ler, ular, inler, unlar sukunla əvəz olunur. Baxın, orada qul huvallahu ehadun yazıldığı halda biz bunu oxuyuruq qul huvallahu ehad ehad ve ehadun demirik, dayanırıq. Ve bu bir kaydadır. Eğer ayenin sonu in, un, e, i, u ile biterse ve bu ayede veya bu sözde vekf eder ise, yani vekf dayanmak demektir. Vekf dayanmak demektir. Vekf eder ise, dayanırsa, bu zaman hemin bu harekeler sukunla əvəz olunur. Ve birinci ayenin oxunuş forması Qul huvallahu ehad. Ehad sözünün sonunda bir qalqala deyilən bir anlam var. Qalqala hərfi ikiləşdirmək deməkdir. Və bunlar 5 hərfdədir. Qaf, ta, bə, cim, dəl. Bu hərflərə qutbucət hərfləri deyirlər. Bu hərflərə qutbucət hərfləri deyirlər. Əgər ayənin sonunda, sözün sonunda bu 5 tane hərfdən biri gələrsə, bu zaman qalqala baş verər. Yəni qalqala hərf ikiləşər. Baxın, əhəd, əhəd, əhəd demirik əhəd. Bəziləri oxuyanda deyir qul huvallahu əhəd, qul huvallahu əhəd. Bu cür oxunuş düzgün deyil. Düzgün oxunuş Allah'ın izniyle qul huvallahu əhəd, əhəd dəl hərfini bildirməli. Və bu dəl hərfi dediyim kimi 5 hərfdən biridir. Qaf, ta, bə, cim, dəl. Bu hərfləri bir yerdə əzbərləmək üçün qutbucət sözünü əzbərləyirik. Qutbucət. Yəni bu hərfləri hərəkəliyirik, hərəkə qoyuruq. Qutbucət. Qaf, ta, bə, cim, dəl. Və bu 5 dənə hərf sözün sonunda, ayənin sonunda olarsa, bunlar ikiləşər. İki dəfə deyirlər. Məsələn, əgər siz Fələq surəsinin birinci ayəsinə baxsanız, orada da Əl-Fələq sözündə də həmin bu qutbucət hərflərindəndir və oxunuş forması Qul əuzu bi rabbil fələq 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 deyə tələffüz olunur. Deməli, əhəd sözü də həmçinin oxuyarkən, Qurani kərimi qarı oxuyarkən, istər namazda olsun, istər adi bir halda oxuyarkən, əhəd sözünü qalqala ilə deməlidir. Və qalqala özü, yəni bu cür deyiliş, yəni ikiləşmə, özü iki hissəyə bölünür. Böyük qalqala, kiçik qalqala. Yəni böyük ikiləşmə və kiçik ikiləşmə. Yəni əgər həmin bu 5 hərfdən biri dəldi, qafdı, tadı, bədi, cimdi. Hansılardır? Qaf, ta, bə, cim, dəl, əd, əq, əc, əb. Bunlar əd. Bunlar hamısı tələffüz etdiyimiz zaman hərf nə olur? Hərf qalqalı halını alır və elə bir ki, iki dəfə deyilir. Əhəd deyə tələffüz olunur. Bunlar əgər sözün sonunda olarsa, bu zaman böyük qalqala baş verir. Yəni, böyük formada bu ikiləşmə baş verir. Qul huvallahu əhəd. Baxın, əhəd. Əgər bu 5 hərfdən biri sözün ortasında gələrsə, bu zaman kiçik qalqala. Yədxulun, yədxulun. Daha demirik, yədxulun. Amma əhəd, fələq, ləhəb sözlərində isə böyük qalqaladır, çünki bu 5 hərfdən biri ayənin sonunda gəlir.
Sonra əhəd sözündə olan hə qalın hədir və boğazın ortasından tələffüz olunur. Hə, hə. Bəziləri bunları oxuyarkən deyir, Qul huvallahu əhəd, əhəd, əhəd demək düzgün tələffüz deyil. Burada hə deyil, burada hədir. Bildiyimiz kimi ərəb dində iki dənə hə vardır, hə səsi vardır. Biri hə, biri hə. Və burada isə boğazın ortasından tələffüz olunan hədir və düzgün oxunuşu Qul huvallahu əhəd, Qul huvallahu əhəd, Qul huvallahu əhəd deyə tələffüz olunur. Bu günlük inşallah bu qədər kifayətlənək. Çünki bugün biraz dərsimiz çox oldu. Gələn dərslər inşallah oxunuşa daha çox diqqət verək Allahın izni ilə. Və doğrudan da bu dərsin çox böyük bir faydası var. Və biz çox fikirləşdiyi üçün necə bir şəkildə edək ki, yəni təcvid dərsi biraz maraqlı alınsın, belə effektli bir şəkildə alınsın. Və biz inşallah həm təcvid əhkamlarını hər dərs izah edək və onunla bərabər tətbiq edək Allahın izni ilə inşallah. Əgər suallarınız varsa, dərsimizlə əlaqədar hər hansı bir suallar varsa, suallarınızı inşallah verin, bilsək, Allahın izniyle cavab verərik. Və subhanək Allahumma və bihamdik, və nəşhədu ən la ilahə illə ənt, nəstəğfiruk Allahumma və nətubu iləyək, Allah hamızdan razı olsun.